Qaldırırlar bu məsələni daima. Cahillik üzür deyil, cahillik üzür deyil, cahillik üzür deyil. Biri gəlir belə deyir, biri gəlir belə deyir. Cahillik üzür deyil və bu məsələ sənlik deyil. Əgər kimisə görürsən ki, səhvi var, dəvət elə, başa sal. Yox, dəvət eləyə bilmirsənsə, çəkil qırağı. O deyir, yox, mən dedim qurtardı, kafirdir. Sən kafir deməyə sənin nə işin lazımdır? Sən öz gününü ağla. Qiyamət günü Allah qarşısında nə cavab verəcəksən? Sən nəyə lazımdır kimisə təkfir eləmək? O sənlik deyil. Dinini öyrən. Dinini öyrən, əxlaqı öyrən. Dəvət elə. Budur əsas. Amma qaldırmırsan cahillik, üzür deyil və s. Sən kimsənin bu məsələni əslən müzakirə eləyirsən əslən. Ona görə mən məsləhət edirəm hələ adamlara qulaq asmayın. Onlar ya onlar xəstə olub, manyakdır da, ola bilsin, dini manyakdır, tutub bir dənə şeydən manyakdır. Xəstədir, tutub onu elə gedir belə. Hə. Ya da Allah bilir nədir. Allah bilir nədir. Qoşulub hansısa dəstəyə. Onlarda da bu məsələ ən əsas məsələlərdir. Vəssalam. Aydındır.